Tamam abi, herhalde kızın adı ne istiyorsun? Ne ya? Ne oldu bir işin balası ölüp? Stop salabilmeyen valideynlerdi. Yolda durmayı zahmet olur. Yolu kesmemiş. Buradan kesinlikle giriş bağlamıyor. Niye bu? Kesin daha hareket edip girişi bağlamıyor zahmet. Ne istiyorsun? Kalabilirse kendiye itaat. Burada görüşürüz. Burada rehber şahs. Şimdi biz yakınlaşalım. Görüşürüz. Bir nefes ağrısı. Kabul edersin. Kabul edersin. Türk vatandaşlarını kabul edelim. Hanım burada. Başa çıksın da. Yolu bağlamayın da kırağa çıksın zahmet olmasa. Hanımlar zahmet olmasa yolu bağlamayın. Vereceği içeri haber. Biz neyiz? İçeri haber vereceğim. Biz neyiz? İçeri haber vereceğim. Yolu bağlamayın bir tane. Kırağa geçsin zahmet olmasa. Giriş çıkışı bağlamayın. Bir dakika. Çıkarım buraları. Gələn günü öldürüb gətiriblər. İndi haqqımı istəyirəm. Mən sizdən başqa şey istəmirəm ki, çıxsın mənim qabağıma, böyük mənim adımı versin. Əskər anasıyam. Qatil anasıyam, yoxsa şəhid anasıyam. Adımı istəyirəm. Mən uşağımın haqqını istəyirəm. Mən onlardan başqa heç nə istəmirəm. Uşağımın haqqını istəyirəm. 18 il əziyyətlə uşaq böyütdüm. Dövlət mənə 1 manat vermədi ki, bu uşağına nəsə al. 18 ay dövlət mənim uşağımı saxlamadı. Gələn günü uşağımı öldürdülər, gətirib qapıma qoydular. Belə bəzəkli stolumu dağıtdılar, uşağımın meydini qoydular, tabutunu qoydular stolumuza. İndi mən uşağımın haqqını istəyirəm. Onlardan başqa şey istəmirik ki biz. Uşaqlarımızın, evlatlarımızın haqqını tələb edirik. Kimi uşaqlarımızı gizlətmədik, puldan basıb göndərdik vətənin xidmətinə. Dövlət də bizim uşağı saxlayardı da 18 ay. Gələn gün uşağı öldürüb gəlməmişlər. Biz gəlməmişik, gəlmişik. Biri gedib də qabul. Biri getmir də burdadır, burdadır. Siz gəl oradakı oradan keçin o tərəfə. Deyib oradadır, yanınızdadır. Bu qapı deyil. Qapı bura deyil, qapı o tərəfdədir. Qapı burdadır. Oradan deyil. Oradan deyil. Oradan deyil. Cənab polis, Türkiyə səfirliyində şəhid analarının ayağına gəlirlər. Siz Azərbaycan məmurları ilə səhv salmışsınız. Heç yerə getmir, heç kəs. Bir dənə danışmaq mənə səhv edir. Heç bir şey danışmışsınız. Nə ilə? Şəhid deyilmir, başına deyilmir. Şəhid deyilmir. Qaçılıqdan zülümlə bala saxlayıb gətirir. Şəhidliyi verirsin, mənim balamın şəhidliyi verirsin. Şəhiddir. Naxçıvana qaçıb satmağa yollamamışam mən. Əskərə yolla salmışam. Tabutu da bayrağa bükülüb gəlib. Deyəndə şəhid anasıdır. Deyirlər şəhid anasıdırsa. Bə niyə şəhidli statusu verilməyibdir? Statusu axtarırlar. Kağız axtarırlar. Cəbrayıl qəsəbəsi. Cəbrayıllıq əslimi. Beləsi var qəsəbəsində qalıb. Anamla 9 ildir bu yollarda qalmışıq. Qaşqınçılıqda selin suyun içində güclə 2012-də 2012-də hə güllə yarasından alnından deyib arxa tərəfindən də çıxıb güllə yarasından deyəndə deyirlər 99-da mənim balam bizdə dənə uşağım gedib meydi gəlibdi şəhidi verməyiblər mən indi nənim yoldaşım da uşağın dərdindən rəhmətə getdi tək yaşayıram balamın haqqını istəyirəm. Bir dənə uşaq özdə Füzulidə müharibə bölgəsində olubdu.
Füzuldə 706-cı çasta, hərbi hissədə olub. İndiki şəhidlərin balalarından hər şey verirlər indiki şəhidlərə. Analar barışmır. Bəs bu analar neynəsin? Salamat qaytarsın. Əgər salamat qaytarmırsa onu şəhid listasına versin. Verə bilmirsə bizə bir cavab versin. Biz əgər belə olursa biz bu ölkənin vətəndaşına imtina edəcəyik. Bizim Türkiyə səfirliyinə gəlməkdən məqsədim odur ki, bütün icra getmədiyimiz bir icra aparatı yoxdur ki, biz orada olmayaq. Hamısına müraciət eləmiş, bizə reaksiya verən yox. Deməli gəlmişik biz Türkiyə səfirliyinin vasitəsi ilə bütün səfirliklə elan edirlər ki, bizim dərdimiz budur. Əgər bizə baxılmayarsa, biz Azərbaycan vətəndaşının qəsus var, imtina edilir və gedib başqa bir dövlətə yaşayacaq. Dedim, Aqsaqqa başa düşəm, indi sən Ağlan diyəsindən fərqi yoxdur, mənim o, fərqi yoxdur. Atəşkəs deməli, elan olunandan, deməli... Sonra yıxılıb ölübsə şəhidsən, başqa dönüm, ondan yəni göçsən səfirliyin qabağına gəlmiş, nə olur ki, dərdimi sərbi tanımayız da ilə, biz o qayda da deyək də. Yox, mən də indi yıxıldım, burada öz-özümə öldüm, mən şəhidəm. Bunu onu demək istəyirəm. Yox, qulaq asın, əsas... Amma bilək, nasıl olur? Nəsə dövlət üçün, dövlət üçün idrə eləsəm, ölsəm şəhid çoğalır. Yox, yox, qulaq asın, bir dəqiqə. Bu nədir? Yox, problemi soruşuruq. Yox, problemi soruşuruq ki, problem sizə əsas nədirsə, siz bizə deyin bir dəfə. Bildim. Sizdə bir dənə sözün sizə gəlsin, bir nəfər qəbul eləsin. Bir nəfər kim gəlir? Var, nümayəndə budur. Nümayəndə. Bir nəfər sizə gəlsin. Balanı sizdən xahiş edirik. Keçin yolunu özündə gözləyin. Girsinlər, soruşsunlar, baxsın. Ondan sonra problem nədir, həll olunacaq. Siz gəlin, zəhmət olmasın. Ana falan çəksəyə çəksin. Qalan keçin ayrı. Siz zəhmət. Toylarda oxuyuram, arada açıq qalıram. Özünüz bilərsiniz. Bəzi qalsın da bu. Mən sözün düzünü deyirəm. Fikrimi səhv demirəm. O şəkildə müraciət eləmirdi. Deyirdi ki, bir izah eləyin görək necə olub şəhər. Bir əvz üstləmdə, bir əvz bir. Xidməti borcunu Şəmkirdən gəlmişəm. Xidməti borcunu yerinə yetirib, evə gələn əskəri öldürüb gəlir. Sizə deyilmir ki, şəhid deyil. Səbəbi sonuçu necə... Biz çağırdıq nümayəndələrin, sizi qəbul edirlər. Amma qalan sizlə gələnlər keçsin yolun özündə gözləsinlər. Nə deyiləcəksə içəridən deyiləcək. Biz də burada durub gözləyirik. Burada olmaz da. Bura dövlətli qorunan obyektidir. Burada dayanmaq lazım deyil. Keçmək lazım deyil yolun özündə. Şuan o yüzünde keçin gözlüyün. Pandemiye kaydasına riayet edin. Xahiş edirəm sizden. Ben deyim pandemiye deyip sizden. Size ne deyirəm? Benim dertimiz dertimizdir. Bu beladan qurtarmak için de bu pandemiyadan korunmalıyız. Ben böyle deyim bakma. Pandemiye açık havada. Bir açık havada. Bana 5 liradan artık böyle yanmak olmaz. Keçin, xahiş edirəm. Gəlin keçin. Sırayla bəyənin arası. Keçin zəhmət olmasa. Köməkliyin keçsinlər hamısı yolun özünə. Telefonu çəkərəm. Gəlin, keçin. Gəlin, gəlin. Qaldın. Tabesi eləndə Zəhmət olun.
Sənə kısım kadar saklamırlar. Var, kanunda var. Siz kanunu göstərərsiniz. Bizə kanunda yoxdur, sadəcə örmət olaraq biz asırıq boynumuzu. Söz haqqınızı var. Kanunda var. Kanunun iki cümləsində var. Pandemiya var. Necə pandemiya? Yoxdur pandemiya. Var, nə bilirsən? Konsertlərdə bir-birinin minindən. Gəlin, keçin. Çıxardın, keçin. Yolun özünə. Bəl, çıxın, gəlin. Gəlin. Konsertlərdə bir-birinin minindən. Gəlmirəm. Yolu bağlayırlar, biraz cazlaştırır. Ana! Yolu çeksin. Yolu bağlayırlar, biraz cazlaştırır. Azabı çeksin. Gel, gel, gel. Keçin yolu özür. Keçin. Yolun özünü keçin, keçin özünü. Biraz tez edin, yolu bağlayıp bırak, tez edin. Yolu bağlamışız, tez edin, yolu bağlamışız. Gelin, gelin, keçin sağına doğru. Gelin, gelin, gelin. Keçin yolu özünü. Ama kimlerdir? Sizler kabul edin. Keçin. Keçin. Ama kal olsun desin. Ara gedirik burada, ara gedirik burada. Keçin özünü. Keçid yolunu özünə qoy, keçsinlər. Kəlbəcərdə. Keç yolunu özünə. Keçin oraya, aşağı keçin, keçin aşağı. Aşağı keçin aşağı. Keçin aşağı. Bizim pozulan hüquqlarımızı Azərbaycan polisi Türkiyə səfirliyinin qarşısında da pozur. Sözümüzü deməyə qoymur. Haqqınız yoxdur ki, siz məni itələyəsiniz. Sizə hüququ heç kim verməyib. Ən azından biz də oxumuşuq, biz də hüquqlarımızı çox gözəl bilirik. Qulumu bilsiniz necə tutursunuz? 44 gün döyüşəndə hamı yorulandı, silahının da yatırıb. 44 gün döyüşüb, müharibə iştirakçısı olub. 8 günü qalmışdı gəlməyə. Kəlbəcərdə vurulub mənim uşağım ürəyinlə. Statüsü verilmək. Ana eldir, eldir. Gəl gəlsin da, kişi gəlsin. Bəyanat yox orada, qəbul edir, eləmir. Səhər haqqımızı kimdən istəyək axı? Devlətimizin yəsi yoxdur. Yoxdur, yəsi yoxdur. Yoxdur, çıxsın da qabağa, bizim uşaqların haqqını versin. Sizdən nə istəyirik axı? Uşaqlarımızın haqqını tələb edirik. 18 il əziyyətlə böyüdüyümüz uşaqlarımızın haqqını istəyirik. Devlətdən başqa heç nə istəmirik. Bizim uşaqlarımız oynamağa gedmişdir, səhər gedməmişdir. Uşaqları əskərə gizlədərdik, biz də verməzdik. Uşaqları gizlətmədik. Bu vətənə lazım deyil, elə oğul vermək. Verdikdə vətənə verdik. Belə qiymətin vətən oğlumuzun qiymətini bilmədi ki. Vermədi qiymətləri. Ona görə lazım deyil, elə gizlədərdik. Medalına, prezidentin qol çəkir. Mənim balam 44 gün döyüşüb. Niyə şəhidliyi verilmir? Təxris olmaz da 800 gün qalmışdı, 800 gün. 800 gün qalmış burdular ürəyində. Ara gedirib de sizi kim eləyirlər də, ara gedirib sizi qəbul eləsinlər. Prezident aparatına gedirib belə, indi mərsəyə gedirib belə. Qəbul eləsin. Nəticə yoxdur. Bəli. Nəticə yoxdur, hər dəfə yazdırırıq. Hər dəfə prezident aparatında, nazirliyində, hər dəfə. Nəticə yoxdur. Çünki qoymurlar ki, biz səfirliyik. Səfiriyə qəbula kimi saldınız müəllim. Haqqımızı istəyək, paralarımızın haqqını istəyək. Kimdən istəyək? Hansı qapıdan? Hörmətli polis, səfiriyə qəbula hansı valideyn? Bir nəfər qəbul olunur. Hələ gedir. Buradadır. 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 Yalan söyləyir. Aparılacaq. Aparın da qəbul. Bir qəbul olunur bitər. Sən burada sənə. Səbirli olun, qəbul olunur. Bəli. 2 nəfər gedir. Gəlin bir yana, O yazsın, as yazsın. Keçin belə Ha,
Qəbul, ay xanım. 221 təqdim edirəm. Sözü verim mən keçim də. Gördüyünüz kimi hal-hazırda polislər artıq həddən sədd qurdular və hal-hazırda şəhid valideynləri çox güman ki, yaxınlıqda olan polis bölməsinə aparılacaqlar. Yəni polislərin dediyinə görə. Şəhidin adı Məhəmməd Əbdüqar Maylıoğlu. Hansı istiqamətdə şəhid olub? Tərtər Seyidovun istiqamətində. Tərtər istiqamətində. Ayın 2007-ci il sentyabrın 17-si. Qutarıb gəlməyinə 13 gün qalmış. Silahın nasazlığından, bəli, atəşkəs dövründə, bəli. Silahların işləməməsindən, silahın nasazlığından, ehtiyatsızlıqdan deyildi. Yəni silahın nasazlığından da adım qoyublar ehtiyatsızlıqdan. Qutarıb gəlməyə 13 gün qalmış uşaq, ola bilməz ki, silahla rəftarı bilməsin. 1 il 6 ay posta xidmət edib, qutarıb gəlməyə 13 gün qalmış şəhid olur. Şəhidli işbəlçü verilmək. Əmdə sizin ananız, bacınız, yoldaşınız yoxdur, tutub ananın qolundan dartısınız. Sizə gəl hörmət qoysaz evinizdəkiləri çöldəkinə el eləmərsiniz. Haqqımızı istəyirik də sizdən başqa şey istəmirik ki. 18 yaşında böyütdüyüm evladımın haqqını istəyirəm sizdən. Haqqını, haqqını tələb eləyirəm. Hansı dövlətə gedim mən şikayət eləyim. Hələniz bir tərəfdən gəlib tökülürsünüz. Aparın qəbul eləyin, daha dərdimizi deyək. Şərəfsizdən. Medal alıb, medal. Kəlbəcərin Alacöllərində vurulub ürəyindən, erməni ilə 150 metr məsafədə. Mənim uşağımın şəhidliyi verilmir. Uşağımın haqqını istəyirəm. Qabiyyət hara qədəri qəbul eləmirlər. Qəbul eləmirlər. Döyüşə işte, qədərində ama. Mehriban xanımın qəlbulunda olmuşam. Çox yerə də müraciət eləmişik. Heç aslında qəbul eləmirlər. Bir dənə cavab göndərirlər ki, əsker yoldaşı vurubdu, öz-özünü öldürüb. Nəyə görə? Həmin o haqqında danışıldığı əskər yoldaşı həbsə olunub, cinayət məsuliyyətinə cəlb olunub. Ondan sonra da deyir ki, o özü özünü öldürübdü. Yəni qorxusundan əskər yoldaşı özünü öldürüb. Vizuli rayonunda olub, Horadiz qəsəbəsində 2020-16-cı zastavada mənim uşağım qulluq edib. Evə gəlməyinə 2 gün qalmış, prezident ayın 1-də sərəncam veribdi. Prezidentin sərəncamından sonra mənim uşağımı qəsnən naryada yazıblar, qəsnən. Qəsnən naryada yazıb mənim uşağımı öldürüb gətirdilər. Mən Elçin Quliyevin qəbulunda neçə dəfələrlə oldum. Elçin Quliyev mənə söz verdi, sənin uşağının şəhidliyi veriləcək prezident aparatının qabağında. Sonra mən onun qəbuluna gedəndən sonra sözünü dandı. Bunu verim, onu verim, onu tələb elədi, bunu tələb elədi. Amma şəhidliyini istəmə. Nəyə görə? Mənim uşağım qulluq elədiyi zastava ermənilərdən də sərhəddi, İrandan da sərhəddi. Mənim uşağım böyüklərin milyonlarının qurbanı oldu. Öldürdülər mənim uşağımı. Mənim uşağım böyüklərin milyonlarının qurban oldu. Cimlərinin pulu dolsun deyə mənim uşağımı öldürdülər. Evimə gələn günü mənim bəzəkli stolumu dağıdıb yerinə uşağımın tabutunu qoydular. Mən indi haqqımı kimdən istəyim, kimə deyim, kimdən tələb eləyim? Bir dənə balama ümidim gəlirdi, bir dənə balamı əlimdən alıblar. Onun şəhidliyini versinlər. Heç nə istəmirəm onlardan, balamın şəhidliyini istəyirəm. Qurbanov Hüseyin Fəxrəddinoğlu 2018-ci ildə Zaqatala hərbi hissədən 20.07-dən Balakənə 5-ci zastavaya göndərilir. Gedən günü də ayın sentyabrın 8-i vurulur uşağım. Komandiri tərəfindən, Adəm Həsənli tərəfindən, Xanlar Vəliyev, Mehman Qasımlı uşağımın qatillərini örtbastır elədi, yaxşı rüşvət aldı, uşağımı qatillərini örtbastır elədilər. Uşağım universitet bitirmişdi, Sumqayıt Dövlət Universitetində idmançı idi,
medalları, diplomları, judo idmanına məşğul idi. Uşağını qətlə yetirdilər. Gətirdilər şəhid kimi, dəfn ediləndən sonra dedilər özü özün vurur. Aşağı keçin yolu sənin keçsin yolu sənin. Yavaş yavaş yavaş. Yavaş yavaş. 769 95 gel buraya yazdıracağım. Gel buraya. Gel buraya. Bunu yazmalar ne mənası? Bundan o kadar geydirmişim ne mənası var? Prosto bizim başımızı toğlayırlar hemşe. Her yerde bab elədir. Bizim uşaqlarımız elə bir... Oynamağa gitmişler, askerliğe gitmemiştiler. Hansı her bir sıra? 777. Onları poligona aparın. Ayın 15'inde aparırlar, hemen günü uşağı minaya düşmüştü. Sence de şahit olur. 2017 aprelin 10. Bu transfer adresi. 2017 yıl aprelin 10. Ev 48 ha. Eve gelmeyle. Füzuli rayonu, Horadiz kasabası 23. Yazdı. Bunu öldü. Yardım var. Benim kaydede kalan. Məni Türkiyə səfirliyinin nümayəndəsi qəbul elədi. Biz dərdlərimizi danışdıq, yəni dərdlərimiz ondan ibarət oldu ki, yəni atəşkəs dövründə, müxtəlif illərdə bu və digər səbəblərdən bağlarımız şəhid olublar, rəhmətə gediblər, şəhidli statusu ala bilmirik. Döymədiyimiz qapı qalmayıbdı. Son ümidimiz səfirlik və digər qurumlardır, digər səfirliklərdir. Yəni Türkiyə səfirliyinin vasitəsi ilə biz digər səfirliklərə müraciət etmək istəyirik. Yəni bizim dərdimiz budur. Hətta bizim bağlarımızı öldürüblər, bizim özümüz də təqiblərdir. Bizim özümüzü təqib edirlər. Yəni ki biz əgər belə olsa biz Azərbaycan vətəndaşına bizə kömək edin, Azərbaycan vətəndaşına imtina eləyək, sizə sığınaq. Bax belə. İndi onlar da dedilər ki, bir də məktub ünvanlayın, bizə bir də məktub gətir, valideynlərlə qol çəkin gətirin. Bizim səlahiyyətimizə deyil, biz o məktubu ünvanlayacaq Türkiyəyə. Yəni ki, ünvanlayacaq, oradan cavab gələcək. Yəni ki, bizim heç bir səlahiyyətimiz yoxdur, yəni bunu həll eləməyə. Siz bunun aksiyaları bitmiş elan edirsinizmi? Yəni bitirmə aksiyalar, yoxsa davam edəcəksiniz? Yox, belə olsa biz aksiyaları yenə davam elətdirəcəyik. Bu davamlı şəkildə olacaq. Biz tam İtmiş hüquqlarımızı, batmış hüquqlarımızı bərpa edəndən bu aksiyalarımız olacaq. Davamlı surətdə olacaq yəni. Neçə nəfər qəbul edildi? Bir nəfər tək məni qəbul elədilər.